İkinci Qarabağ müharibəsində iştirak eləmişəm, yaralanmışam. Məndə kəllə beyin travmasıdır, baş beyin sirkələnməsidir, qapalı. Mənə o diaqnoz yazılmamalıydı. Kanalımıza müraciət edən Cəlləbad rayon sakini 44 günlük vətən müharibəsi qazisi Ruslan Abbasov deyir ki, Müdafiə Nazirliyinin xəstəxanası ona yanlış diaqnoz qoyub. Qazimiz deyir ki, onda kəllə beyin travması, qapalı baş beyin sirkələnməsi və qulağının birinin isə 70% eşitdiyini bildirir. Bütün bunların olduğu halda qazimiz ona sağlam və yararlı yazıldığını deyir. Qazimiz üzünü Müdafiə Nazirliyinə tutaraq onun diaqnozunun düzgün verilməsini xahiş edir. Kanal 10 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin dilindən eşidək. Salamu aleykum, mən buradan bütün Azərbaycan xalqını salamlayıram. Mən Abbasov Ruslan Mətləboğlu, Cəlləbad rayon Günəşli kəndində anadan olmuşam. İkinci Qarabağ müharibəsində iştirak eləmişəm, yaralanmışam. Mənim buradan müraciətim Müdafiə Nazirliyinədir. Mənə yazdıqları diaqnoz, yəni mənə o diaqnoz yazılmamalıydı. Mənə o diaqnozlə yararlı yazıblar. Mənim də çünki məndə kəllə beyin travmasıdır, baş beyin sirkələnməsidir, qapalı. Sol tərəfimdə hemoperizdir. Qulağımın biri 70% eşidir. Gözümün biri zəif görür. Bax, o səbəblər hamısı buradadır. Baxın. Baxın, hamısı daha. Baxın. Yəni indi bilmirəm, görsənir yoxsa yox. Baxın, burada mənə göndəriş veriblər qulaq həkiminə. Mən qulaq həkiminə getdim və qulaq həkimi mənə daha bu sənədləri verdi. Baxın, bura yazılıb 70%. Yəni 70% mən görürəm, eşidirəm. Ondan da əlavə, mənə götürüb yazıblar sağlamsın. Baxın, mənim diaqnozum bu daha, indi bilmirəm, aydın aşkar oxunur yoxsa yox. Ya, mənə bu şeylə sağlam yazıb, mənə də məktub gəlib, məktubda bu daha. Mənə də məktub gəlib, bu da mənim medalımdır, medalımın füzulunun azad olunmasına görə. Bu da mənə dərman yazıblar, yəni hamısını görsədirəm.